Hoş gördük əziz və dəyərli kanal izləyiciləri. Kanal efirində 30 yanvar 2022-ci il tarixi olan söz proqramının canlı bağlantısında hoş gördük sizləri. Əziz izləyicilər, təxminən bir aydır, yəni əslində yanvar ayının əvvəlindən start götürən Qazaxıstandakı gərgin durum, Ukraynanın son günlərdə xüsusilə savaş alarmının daha da uzadan səslənməsi, biraz obrazlı ifadə etsək. Rusiyanın, biraz da korrekt desək, Putin'in yeni seslerini qurmaq avanturasının sözdən əmələ biraz da daha da praktik olarak canlanması. Bütün bunlar bizi bu məsələlərlə bağlı kifayət qədər öz efirimizdə mövqe sərgiləməyə, mövzu açmağa, müzakirə etməyə vadar etmişdi. Və əlbəttə ki, bütün bu regionda baş verən gərgin durumlar, xüsusilə son günlər Ukrayna ətrafında baş verən, Ukrayna ətrafında 100 mindən artıq bəzi rəqəmlərə görə 200 minə yaxın Rusiyanın hərbi qüvvələrinin yığışdığı belə, cəmləndiyi belə iddia edilir. Belə bir dönəmdə Azərbaycan-İran münasibətləri necə tənzimlənir? Nəzər alsaq ki, son günlər Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov da İranda rəsmi səfərdə olub. Yəqin ki, izləyicilərimiz üçün biraz sürpriz oldu. Niyə məhz Azərbaycan-İran münasibətləri? Azərbaycan tarixən, yəni özəlliklə müstəqilliyə qovuşduğu dönəmdən sonra şimaldan Rusiya və cənubdan İran tərəfindən dəfələrlə təhdid olub. Bu təhdidlər Azərbaycan son günlərdə, yəni ötən il, yəni bir il, 3 ay öncə, 44 günün savaş öncəsi də oldu, savaş dönəmində o da oldu, savaşdan sonra da oldu. Yəni demək istəyirəm ki, İranın Azərbaycana münasibəti bəllidir və məntəqədə savaş başlayar. Rusiya-Ukrayna münasibətləri artıq diplomatik çərçivədən aşarsa və sırf müharibə ortaya çıxarsa, Azərbaycanın İran sərhədində nələr baş verə bilər? Çünki nəzərə alsaq ki, Azərbaycan ərazisində bugün Rus qoşunları da var. Həmin kontekstdən də dəyərləndirsək və Rusiya ilə İran arasında da müəyyən qədər strateji partnerluq anlaşmaları da var. Zaman zaman İranı Rusiya tərəfindən müdafiə olunmasını da şahid olmuş. Bütün bu suallar bugünkü verilişimizin ərsiyə gəlməsindən səbəb olur. Verilişimizin qonağı hal-hazırda Kanada'da yaşayan Kanada'nın Azərbaycan Strateji Araşdırmalar Mərkəzinin Kanada bölməsinin rəhbəri Aslan Səbəylidir. Aslan bəy, hoş gördük sizi. Bəli, Aslan bəylə bağlantımız gerçəkləşir. Aslan bəydən xahiş edir ki, yenidən daxil olsun. Mən verilişimizin əvvəlində də bir daha dedim və bir daha təkrar eləmək istəyirəm ki, son günlər olduqca ciddi bəyanatların şahidi oluruq. Məsələn, mən son günlər Ukrayna ətrafında NATO-nun baş katibi Jens Stoltenberg'in bəyanatı mənim üçün olduqca diqqəti cəlbiyyəni idi. Stoltenberg deyir ki, Rusiya, Gürcistan, Ukrayna və Moldova'dan bütün qüvvələrini çıxarmalıdır. Artıq NATO'nun özü belə Rusiya bu şəkildə sərt ritorikadan istifadə edirsə və Ukraynalı bir general Aleksandr Yavçuk səhvələmirəmsə 20 fevralda savaşın başlanmasına işarə etdi və belə bir şəraitdə Azərbaycanın cənub qonşusu ilə münasibətlərini bir də nəzərdən keçirmək üçün Aslan bəy dəvət etdiyi efirimizi. Aslan bəy işidək, öncə salamlayırız sizi Aslan bəy. Salam Rüfət bəy, xoş gördük sizi. Birinci növbədə məni efirə dəvət etdiyinizə görə sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, mənə bu şərait yaratmışsınız. Təşəkkür edirik Aslan bəy. Biraz səsiniz elə bir zəifdir. Mümkün olsun mən, səs mən danışarkən sizin də səsinizdə qısa bir problem yaşanırdı. Ola bilsin ki, internetə problem var, amma inanıram ki, səsindir qaydasındadır. Buyurun, buyurun. Eşidirik sizi.
Əvvəla, belə bir mühüm məsələ ilə bağlı məni efirə dəvət etdiyinizə görə sizə minnətdaram. Həqiqətən çox vacib bir məsələdir. İndiki müasir dünyada, məntəqədə və ümumiyyətlə bölgədə və dünyada bütün dövlətlər öz siyasi mövqeyini müəyyənləşdirmək ərəfəsindədir. Təbii ki, bu siyasi müəyyənləşdirmədə Türkiyə və Türk dövlətləri, o cümlədən Azərbaycan dövlətinin qonşu dövlətlərlə yaşadığı problemlər də göz qabağındadır. Ona görə xüsusilə Qazaxıstanda baş verən hadisə və Ukraynada baş verən hadisə istər istəməz Azərbaycan dövlətini də siyasi nöqteyi-nəzərdən öz təsirini göstərir və burada regionda baş verən siyasi cərəyanlar həm də ki, qonşu dövlətlərin Azərbaycana mövqeyini müəyyənləşdirir. Onun üçün də belə bir maraqlı bir məsələni gündəmə gətirdiyinizə görə mən bir daha minnətdaram sizə. İcazə versəniz, ümumiyyətlə Qazaxıstanda baş verən hadisə ilə bağlı bir Güney Azərbaycanlıların mövqeyini buradan tamaşaçıların diqqətinə çatdırım. Yeri gəlmişkən tamaşaçılar da mən efir vasitəsilə salamlayıram. Sizlərin hamınıza can sağlığı, uzun ömür arzulayıram. Əlbəttə ki, bu müasir devirdə Qazaxıstanda baş verən hadisə istər istəməz Güney Azərbaycana da öz təsirini göstərdi və Güney Azərbaycan gəncliyi, Güney Azərbaycan aydınları bu dəfə gözlənilməz bir şəkildə bu məsələni gündəmdə saxladılar və bu onu göstərir ki, bölgədə cərəyan edən hadisələr Güney Azərbaycan gəncliyini ciddi maraqlandırır, həm də Türk devletlerinin iqtisadi birliği Güney Azərbaycanlıların diqqətindədir. Ona görə də bu çox ciddi narahat edici bir məsələ idi ki, Qazaxıstanda hansı hadisələr baş verəcək, Qazaxıstan Türk devletlerinin ana damar rolunu oynayan bir zəngin bir devlet kimi Çin, Rusiya, o cümlədən enerjinin gəlib Azərbaycandan Qazaxıstan vasitəsilə Avropaya çıxmasında Rusiyanın bu radikallığı hansı nəticələri verəcək və Türk devlətləri burada zəif mövqeyi nümayiş etdirdi, doğru mövqeydən çıxış etdi və ümumiyyətlə əldə olunan nəticələr təbii ki, müsbətdir. Bilirsiniz ki, Türkiyə devləti Qazaxıstanda ordunu, Qazaxıstan ordusunu yetişdirir. Və aparılan təhlillər də bunu göstərirdi ki, xarici devlətlərin içərdə, yəni Qazaxıstanda gələcəkdə daha böyük bir ciddi problem yaratmasına doğru müəyyən bir ciddi maraqları var. Rusiyanın Qazaxıstan vasitəsilə Əfqanistana və Pakistana, Hindistan kimi devlətlərə silah satması ilə bağlı, Çinin Qazaxıstan vasitəsilə Avropaya çıxması ilə bağlı, və yaxud Əfqanistanda indi bilirsiniz ki, Taliban hakimiyyətə gəldi və bununla bağlı bir şübhəli məqam vardı ki, nə hadisələr baş verdi. Amma bunu ciddi təhlil edəndə görünür ki, bəzi qərb devlətlərinin ümumi siyasi marağı bundan ibarətdir ki, radikal islamçı qruplarından su istifadə edərək Asiyada və Qazaxıstanda bəzi problemləri yaratmaqla təşəbbüsü öz əlinə alaraq Çinin Avropaya çıxması ilə bağlı bəzi iqtisadi hesablaşmaları o məntəqədə aparsın. Bütün bunların hamısı istər istəməz Azərbaycan devlətini, Türkiyə devlətini və Güney Azərbaycanı təbii ki, maraqlandırmaya bilməz. Amma icazə verin, mən öz sahəm olan Azərbaycan-İran münasibətlərinə biz keçək. Əlbəttə ki, İran-Azərbaycan münasibətlərinin hər zaman dostluq çərçivəsində əlaqələrinin genişləndirilməsi Güney Azərbaycanlıları çox ciddi sevindirir və Güney Azərbaycanlılar hər zaman istəyir ki, sərhəddə təbii ki, Güney Azərbaycanlılar var, Azərbaycan, Türkiyə, İran
iqtisadi birliği genişlensin, inkişaf etsin və istər istəməz Güney Azərbaycanda da bu iqtisadi sıçrayış əldə olunacaq və iqtisadi durum yaxşılaşacaq. Amma təəssüflər olsun ki, bəzi radikal farslar qəribə belə bir məsələlərə nəinki baneçiliyi törədir, hətta qısqançlıqla yanaşırlar və onlar düşünüblər ki, Ermənistan-Fars dostluğu Sasaniçiliyin məntəqədə bərpasına gətirib çıxardacaq, amma Azərbaycan, Türkiyə, İran iqtisadi dostluğu Güney Azərbaycanlıların iqtisadi inkişafına gətirib çıxardaraq məntəqədə təşəbbüs türklərin əlinə keçəcək. Bəzən elə faktlar vardır ki, ondan qaçmaq mümkün deyil. Yəni, bu günləri Amerika, Rusiya, ya qoyaq ki, Farslar, ya Avropa dövlətləri istər-istəməz, istəsələr də, istəməsələr də bu bölgədə gedən bu siz, həm siyasi, həm iqtisadi proseslər Güney Azərbaycanlılar olmadan mümkün deyil. Ya Güney Azərbaycanlıları gərək ki, Molla rejimi hamısını silib süpürüb aparsın, töksün başqa bir yerə. O da mümkün deyil. Bəs o zaman Azərbaycan və Türk dövlətləri təşkil etdi, dövlətlərinin birgə fəaliyyəti məntəqədə ciddi iqtisadi qalxınmanın işarələrini göstərir və Güney Azərbaycan da burada böyük bir rol oynayır. Onun üçün əgər İran adlanan ölkədə kimsələr siyasi sabitliyi istəyirlərsə, Türkiyə, Azərbaycan, o cümlədən İran iqtisadi dostluq layihəsində maneçilik törətməməlidir. İstər istəməz Güney Azərbaycanlılar bu proseslərin içindədirlər və burada da bu rolu oynayacaqlar. Amma indi onlar müqavimət göstərirlər. Bu müqavimət əslində Farslara daha ciddi zərbə vura bilər. Onun üçün də həqiqətən Azərbaycan dövlətinin Azərbaycan Aslan bəylə bağlantımızda problem yarandı. Mən fürsətdən istifadə edib izləyicilərin nəzərinə çatdırıram ki, hal-hazırda bizim canlı bağlantımızda Kanada'da Azərbaycan Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Aslan İsabəylidir. Aslan bəy həm də Güney Azərbaycandan olan bir soydaşımızdır və çalışır ki, bugünkü verilişimizdə regionda baş verən olayların həm İrana təsirləri, həm də Güney Azərbaycana təsirləri haqqında onun fikirlərini eşitdik. Bağlantımız bərpa olundu. Elə Aslan bəy, regiondakı proseslərin İrandakı duruma, yəni İranda da aşağı-yuxarı son bir neçə ildə çox ciddi inflyasiyanın, devalvasiyanın şahidi olmuşuq. Bu İranda iqtisadi durumu daha da ağırlaşdırıb. Bugün Rusiyada gələn proseslər biraz da İrandakı analogiyanı xatırladır. Mən İranda yaşadığım dönəmdə bunun şahidi olmuşdum. Qərbin sanksiyaları müqabilində o pulun dəyərdən düşməsi artıq bir ənəniyə gəlib çatıb. Amma İran da Qərbin müqabilində dinc dayanan bir ölkə deyil. Mən istəyərdim ki, bir tərəfdə Rusiyanın, Rusiyaya qarşı çox ciddi sanksiyalar var Qərb tərəfindən, xüsusilə Ukrayna ətrafında biz bunu şahid olmuşuq. Necə düşünürsünüz? Rusiya əngəlini keçəndən sonra növbə İrana çatacaq, ya Rusiya əngəli çox zaman aparacaq Qərb üçün? Mən heç bir tərəf tutmadan mən soruşmaq istəyirəm bunu ki, hər halda İran bizim qonşumuzdur, canıb qonşumuzdur, amma İranda bizim 40 milyon soydaşımız yaşayır. Siz də Güney Azərbaycanlısınız o anlamda. Necə düşünürsünüz? Bu geopolitik gərginlik məntəqədəki İranın ətəyini tuta biləcəkmi? Sonra biz İran-Azərbaycan münasibətlərində dəyərləndirərik. Buyurun. Təşəkkür edirəm sual üçün. Əvvəla Sovetlər Birliyindən sonra bilirsiniz ki, Rusiya dövləti iqtisadi nöqtəyi nəzərdən özünü bərpa etmək istəyir. Amma bu mümkün deyil, çünki keçmiş Sovetlər Birliyinin
Sovetlər Birliyinin təbii sərvətlərindən əldə etdikləri gəlir bu günləri o gəlirdən onlar məhrumdular və o gəlirdən istifadə edə bilmirlər. Amma təbii ki, Rusiya devləti bunu Azərbaycan təhlilçiləri daha gözəl bilirlər ki, bir xərçəng kimi əvvəlki imkanlarından geri oturmaq istəmir. Ona görə də gərək ki, Türkiyə və Türk devlətləri Rusiyanın iqtisadi vəziyyətinin indiki durumunu nəzərə alaraq Çin-Rusiya iqtisadi birliyində yeni bir siyasi model, iqtisadi model ortaya qoyulsun və mən inanıram ki, Türkiyə devləti tərəfindən bu model də ortaya qoyulubdur və Türk devlətləri təşkilatının o cümlədən Bahçeli cənablarının Erdoğan cənablarına təqdim etdiyi o iqtisadi layihə də bunun göstəricisidir və orada çox maraqlı bir tarixi məqam vardır ki, Rusiya rəsmiləri belə bir ifadə işlədir ki, Rusiyanın ərazisi ümumiyyətlə çoxluq turanla söhbət gedirsə Rusiya ərazisidir. Və bu iqtisadi nöqtə-i nəzərdən məsələlərə əgər yanaşırsa da bu böyük bir etirafdır. Yəni Rusiya Turan torpağı ya Turan bir ərazisində oturubdur və bunun da mahiyyətini bilir. Düzdür, xarici devlətlər bu olaylardan öz mənafeyi istiqamətində istifadə edərək məsələləri başqa yöndən istiqamətləndirmək istəyirdilər. Bəlkə də tamaşaçılar deyər ki, nədən siz birdən gedirsiniz Türkiyədə çevriş məsələsində toxunursunuz? Amma hörmətli tamaşaçılar, bu çox vacibdir, biz bunu xatırladaq ki, əgər Türkiyədə devlət çevrilişi baş versəydi, radikal dinçilər, fətoçular hakimiyyətə gəlsəydi, ümumiyyətlə Kanada'dan baxanda, Kanada diplomatları ilə, devlət adamları ilə, millət vəkilləri ilə danışanda bunu çox aydın başa düşmək mümkündür ki, ümumi siyasi balans Türk devlətlərini gələcəkdə Rusiya və Çinə qarşı necə yönləndirmək olardı? Əgər FETÖ-çü qrupu hakimiyyətdə hakimiyyətin ələ keçirilməsinə nail ola bilsəydilər, o yön İslamçılıq adı altında mövzuları elə bir şəkildə yönləndirəcəklər ki, Türk devlətlərinin əli ilə əslində Rusiya və Çindən bu savaşı aparmaq niyyətində idilər. Amma bu baş tutmadı. Gərək ki, burada Rusiya və Çindən maraqlı olsun ki, Türkiyə devlətinin və Türk devlətləri təşkilatı məntəqədə müstəqil bir siyasi strategiya müəyyənləşdirmə yönündə adımlarını getdikcə genişləndirir. Onun üçün də Əfqanistanda hakimiyyəti devirərək radikal qüvvənin hakimiyyətə gəlməsi ilə o birisi kanaldan Qazaxıstana öz təsirlərini göstərib, Rusiya, Çin, belə deyək, Qazaxıstan və bu Xəzərdə gedən bu siyasi cərəyanda müəyyən bir rol oynamaq istəyirdilər. Ümumiyyətlə, Xəzərdən bu neftin gəlib Avropaya çıxması məsələsində təbii ki, istər-istəməz İran da burada müəyyən dərəcədə oyunun içinə qarışmış olur. Bir tərəfdən ya Rusiya mövqeyindən çıxış etməlidir, ya da Avropa devlətləri tərəfindən. Amma çox təəssüflər olsun ki, İran hakimiyyəti də bölgədə gedən siyasi prosesləri doğru dəyərləndirmir, mövzudan doğru nəticə çıxartmır. Misal olaraq, mən buradan sizlərə maraqlı bir məlumatı paylaşım. Bizim əldə etdiyimiz belə bir məlumat var. Danışıqlar, nüvə danışıqları ilə bağlı İran, Avropa, Qərb devlətləri ilə, xüsusilə Amerika ilə bir yerdə
bu danışıqlarda dolayı yolla Azərbaycanda İran kəşfiyyatının gücü vardır, belə deyək, təfəkkürüylə belə bir layihəni onların gündəminə gətirmək istəyirlər ki, Türkiyə, Azərbaycan və Türk təşkilatları əleyhinə. Əgər müəyyən deyək... Aslan bəy, siz özünüz keçir etdiniz, mən o mövzuya keçəcəkdim əslində növbəti üçün. Sizin son açıqlamalarınızın birində malı bir məqam var. Demişsiniz ki, İran-Fars rejimi Azərbaycanda olan casuslarını Türkiyə və Türk dövlətlərinin birliyini istəməyən dövlətlərin xidmətinə vermək təklifi ilə ortaya gəlib. Mən istəyərdim, bu məsələ çox ciddi məsələdir. Yəni, sizdə bir internet sıxıntısı var, orada çox təəssüflər olsun ki, mümkünsə çıxın, təzədən daxil olun, bu mövzuyla bağlı söhbət eləyəcək təbii ki. Kaş o internet sıxıntısını həll eləyə bilərdiniz. Əziz dəyicilər, mən belişimizin əvvəlində də qeyd etdim ki, məntəqə savaş ərəfəsində kim görünür? Yəni, bir il 4 ay öncə, bir il 5 ay öncə o savaş Qarabağ ətrafında gedirdi. Bugün həmin savaşda yanımızda olan Ukraynaya qarşı növbəti bir işğal istəklərinin Kreml tərəfindən şahidi olmalıyıq. Ukrayna xalqı ayaqdadır, torpağını qorumaq üçün ayaqdadır. Bu dönəmdə biz nə etməliyik? Biz bir neçə həftədir ki, məhz bu məsələyə aydınlıq gətirməyə çalışmışıq ki, Azərbaycan olaraq Ukraynanın yanında olmaq həm də bərpa borcumuzdur. Və bugün biz istəyirik ki, hörmətli Aslan bəylə, əgər məntəqədə savaş gerçəyi ortaya çıxacaqsa, əgər məntəqədə savaş yaranacaqsa, Azərbaycanın cənub qoyuncusundan beli bağlı olmalıdır. Nəyə görə? Biz 44 günlük savaşda gördük. Sentyabr ayında belə savaş başlamamış İran ərazisindən hərbi avtomobillər, hərbi texnika deməli Dağlıq Qarabağın ərazisinə gedirdi. Yəni, keçmiş Dağlıq Qarabağın. Yəni, söhbət Xan kəndindən gedir. Şükürlər olsun ki, bəzi torpaqlarımız azad olunub. Amma hər halda Azərbaycan ərazisi tam azad olunmuyor. Bu da bir başqa mövzudur. Bundan bağlı da Aslan bəy sualım olacaq. Və Aslan bəy son günlərdə belə bir fikir səsləndirib ki, İran rejimi Azərbaycandakı öz casuslarının Türkiyə və Türk birliyi istəməyən dövlətlərin ixtiyarına verməsi ilə bağlı bir təklifi var. Mən istəyərdim söhbətimizi həmin müstəvidə davam etdirək Aslan bəy. Çox sağ olun. Həqiqətən mən bu məlumatı bir neçə ay bundan öncə əldə edəndə bu ətrafında çox düşündüm ki, bu çox təhlükəli bir təklifdir. Azərbaycan, Türkiyə istəyir hər zaman İranla dostluq münasibətlərini genişləndirsin. Və son günlərdə də, hətta son aylarda da Azərbaycan prezidentinin, İran prezidenti ilə görüşü, Türkmənistan qazının İran ərazisindən və Güney Azərbaycandan gəlib Azərbaycan və Bakı-Ceyhan xəttinə qoşulması, son günlərdə də Azərbaycan Müdafiə Nazirinin İrana səfəri, bütün bunların hamısının göstəricisi Azərbaycan dövləti, Türkiyə dövləti yenə də İranı bir qonşu kimi görüb onu gözdən çıxartmaq istəmirlər. Mən buradan çox cəsarətli bir ifadə işlətmək istəyirəm. İran farsları bunu başa düşməlidir. Türkiyə dövləti, Azərbaycan dövləti kiçik bir bəyanat versə ki, İran adlanan ölkədə yaşayan türklərin hüquqları pozulur, biz onların arxasındayıq, narahat olmasınlar, bu bəyanatdan 24 saat sonra onlar hakimiyyətini təhvil verərlər. Həqiqətən hakimiyyətini təhvil verərlər. Bu çox ciddi bir məsələdir. Onlar bunun fərqinə varmalıdır. Amma İran farsları bu tərəfdən ermənilərə köməkli getdilər. Bunu hamımız gördük. Bu birisi tərəfdən Türkiyə ərazisində
Süni şiyyəçilik problemini kaldırmak istediler ve bunun yine de şahidi ki Türkiye devletinin istihbaratı devlet organları müəyyən adımlar atarak bazı məqamları təmizlədi, ama yine de bu məqamları çok təmizləyebilmeyibdi. O cümleden Azerbaycan'da bizim keçen verilişimizde ocağınızat meselesinde de biz toxunduq. 30 ildən çoxdur ki Azerbaycan'da İran Azerbaycan devletinde İran tipli devletin yaradılması strategiyasında ya istiqamətinde Xumeyniçilik təfəkkürünü ya İslamçılıq adı altından çıxış edərək Xumeyniçilik strategiyası çərçivəsində bir kəsim formalaşdırıb Azerbaycan'da. Ve bu kesimler de zaman zaman mətbuatda göz qabağındadır. Ben burada müraciət ederek birinci demek istedim ki, sizler Azerbaycan devletinin vətəndaşlarsınız ve bizim kardeşlerimizsiniz. Gəlin bu rejimin oynadığı çirkin oyuna sizler alet olmayın ve Azerbaycan'da müxalifətçilik etmek istəyirsinizsə normal müxalifətçi kimi gündəmə gəlin, casus kimi yok. İran rəsmiləri bilirsiniz ki, həm iqtisadi, həm siyasi cəhətdən apardıqları bu illər ərzində fəaliyyət tənəzzülə uğrayıbdır və nüvə ilə bağlı da çox ciddi təzyiqlər var. Maraqlıdır. Bu təzyiqlərdən yayınmaq üçün Avropa, başda Fransa olmaqla və Amerikada bəzi Türk milletleri əleyhinə formalaşdırılmış radikal xristiyanlığın mövqeyini bilir ki, bunlar Türkiyə və Azərbaycan Türk təşkilatları əleyhinə, devletleri əleyhinə çıxış edən qüvvələrdir. O layihədə, o danışıqlarda belə bir çirkin təklif irəli sürür ki, əgər siz Türkiyə devleti ilə mübarizəyə keçmək istəyirsinizsə, əgər siz Türk devletlerinin yaranmasının qarşısını almaq istəyirsiniz və Rusiya Çinlə bir yerdə öz siyasi strategiyanızı məntəqədə müəyyənləşdirmək istəyirsinizsə, mən Azərbaycanda, yəni İran adlanan ölkə deyir, bizim keşfiyyatın Azərbaycanda və Türkiyədə o cümlədən Gürcüstanda və Türk devletlərində olan din adı altında formalaşdırdığımız bu kəşfiyyat qrupunu, casus qrupunu sizə xidmətinizə vermək istəyirik. Və burada təbii ki təklifi vardır ki nüvə silahından müəyyən güzəşlər əldə etsin və hakimiyyətinin də qorunub saxlanılması istiqamətində müəyyən təkliflər ilə sürür. Və İran rəsmiləri çox maraqlı bir addım atırlar bu nüvə ilə bağlı. Bu da həmin o təklifin göstəricisidir. Misal, Rusiya rəsmisi ilə Amerika rəsmisi arasında nüvə sazişinin bağlı danışıqlarda iki diplomatlar bir yerdə danışanda bunu İran rəsmiləri çəkib, İran mediasında qabardırlar və belə bir nəticəyə gəlirlər ki, artıq Rusiya müəyyən dərəcədə bizim siyasi mövqeylərimizə cavab vermir. Biz birbaşa Amerika ilə əlaqə yarada bilərik. Və İran adlanan ölkənin dini rəhbəri də son vaxtlarda bu istiqamətdə bu çıxışları gündəmə gətirirlər. Bəs o zaman mən bu efirdən demək istəyirəm ki, bunu hər kəs bilsin. İran adlanan ölkədə aparılan siyasi strategiya ümumfarsçılıq siyasi strategiyasıdır. Ümum millətçilik təfəkkürü millətlərin milli mənafeyini nəzərə alan bir strategiya deyil. Hətta onlar ümmətçilik adı altında farsçılığı bir yerə toplayıblar və bilirlər ki, daha təəssüfdür əlbəttə bunu demək lazımdır. Onlar məsələlərə radikal yanaşaraq düşünürlər ki, Türkiyə, Azərbaycan və Türk devlətləri iqtisadi layihəsinə qoşularlarsa, əvvəlki çirkin planları baş tutmayacaq, ona görə gedib belə bir radikal təkliflər irəli sürürlər. Və hakimiyyətin hansı formatda idarə edilməsi ilə bağlı da həm ölkəyə müxalif olan qüvvələr var, həm də
ölkəyə, ölkə içərisində xarici devletlere bağlı olan qüvvələr var. Onlar da çox maraqlı bir təklif edilir. Yəni Türk məsələsində Aslan Bey, yəni sizin ortaya koyduğunuz fikir budur. Türk məsələsində, yəni Türkiyə qarşı, Türkiyə, Azərbaycan və Türk birliyinə qarşı savaşda mövcud İran hakimiyyəti də və mövcud İran hakimiyyətinə 180 dərəcə zidd olan İran müxalifəti də birləşir. Və onlar çox gəlirlər. Çox təəssüflər olsun. Elə deyirəm, yəni bunların içərisində siz çox doğru Rıza Pəhləvini də qeyd etmişdiniz, elə deyilmi? Bəli, siz çox doğru vurguladınız. Mən belə bir sualı gözləyirdim, ona görə mövzuya tam keçmədim. Mən yenə təbii ki sizin efir vasitəsilə istəyərdim tamaşaçıları və öz millətini sevən insanları məlumatlandırım deyə belə bir məlumatı sizlərlə bölüşmək istəyirəm. Maraqlıdır ki bu günləri rejim içərisində xarici devlətlərə bağlı casuslar, o cümlədən Rıza Pəhləvinin ətrafında olan bir qrup da bir yeni maraqlı bir təklif gündəmə gətiriblər. Xarici devlətlərə bu təklifi verirlər. Yəni iki istiqamətdə bir döyüş gedir. Amma bu istiqamətdə farsçılığı necə saxlayacaqlar döyüşü gedir. Bir, bu rejim necə edə bilər ki, öz hakimiyyətini qorusun, yeri gələndə Türk devlətlərinə qarşı düşmənçilik mövqeyində öz radikallığını nümayiş etdirsin. O birisi tərəfdən də təklif belədir ki, biz hakimiyyətə gəlsək, ya bizim hakimiyyətə gəlməmizə şərait yaratsanız, biz türklər əleyhinə daha yaxşı sizə xidmət edə bilərik. Misal olaraq, belə bir təklif vardır ki, rejimin apardığı daxili və xarici siyasət iflasa uğradığına görə bütün millətlər narazıdır və bu narazılıqdan milli üsyanlar meydana çıxıbdır. Güya, əgər insanlar rifahda yaşasaydı, insanların milli azadlıq təfəkkürü yadlarına düşməyəcəkdi. Ona görə də Avropa və Amerika devlətlərində belə bir konkret təklif var, layihə vardır ki, İran adlanan ölkədə devlət çevrilişi edilsin. Və bu devlət çevrilişi belə deyə yumuşaq formatla həyata keçirilsin. Çünki bunlar düşünürlər, əgər bu formada bu rejim siyasətini davam etdirərsə, bütün millətlər üsyan edərək ayağa qalxacaq və bir konfederal bir İranın yaranması ehtimalı var. Bunlar da nəinki federal, konfederal İranın yaranması bunlar üçün böyük bir təhlükədir ki, farsçılıq təfəkkürü arxa plana keçəcək. Ona görə də düşüncələri belədir ki, farsçılıq təfəkkürü arxa plana keçməsin deyə bu devlət çevrilişi vasitəsilə bütün millətlərin o cümlədən Güney Azərbaycanda üzdə olan kəsimi qırıb sıradan çıxartsınlar və sonra Amerika və Avropa devlətləri gəlib Şahın oğlunu nazla gətirsinlər və desinlər ki, əvvəlki müvəqqəti hökuməti quran insan doğru adam deyil idi, o qrupları biz neytrallaşdırırıq və bu insan daha yaxşı İranın İran farsçılığına xidmət edəcək. Yəni, Aslan Bey, burada bir dəqiqləşdirmə aparaq. Müvəqqəti hökumət dediniz, sanki yeni bir Mehdi Bazırgan hökumətini nəzərdə tutursunuz, yəni mövcud İranda teokratik hökumət, din hökuməti gələcək, müvəqqəti hökumət gələcək, sonra yenə dövlət çevrilişi, sonra Rıza Pəhləvi. Nəzərdə tutursunuz. Bəli. Bu günləri İran müxalifəti arasında hətta yeni keçid hökuməti adı altında bir neçə təşkilatlar yaradıblar və bunların heç birisi Güney Azərbaycanlarla məsləhətləşilməyibdi. Və bu keçid hökumətdə ümumi plan budur ki, içəridə olan hal-hazır ki, rejimin içərisində kifayət qədər maddi vəsait əldə edən və böyük imkanlara malik olan insanlarla bir yerdə birləşsinlər və müəyyən radikal qrupların olduğunu təbii ki, başa düşürlər.
bu radikal grupu kurbanlık vermək istəyirlər Azərbaycan türklərinin siyasi səhnədən silinməsi ilə bağlı və beləliklə bir yumuşaq keçid, yəni yumuşaq keçid nə mənada? Bir var kütlənin ayağı qalxaraq hakimiyyəti devirməsi, bir də var ölkə daxilində devlət çevrilişi edərək başqa millətlərin neytrallaşdırılması strategiyası. Bilirsiniz ki, Ümmət Əlizə Şahın və ümumiyyətlə bu pəhləvilərin hakimiyyətdə olmasında ümumi strategiya nə idi? Belə bir maraqlı misal var da, Güney Azərbaycanlar içərisində deyirlər ki, Şah Molla, Molla Şah. Çox maraqlı bir ifadədir. Niyə? Şah Molla, Molla Şah və yenə Molla Şah, Şah Molla. Çünki farsçılıq təfəkkürünün tərkibi bundan ibarətdir. Nəyə görə? Əgər ölkənin bütövlüyünü onlar düşünürlər, qoruyub saxlamaq üçün, ya ümmətçilik prinsipi altında ölkəni, millətləri alladaraq bir devləti qoruyub, İran adlanan ölkəni qoruyub saxlamalıdırlar, ya da ki, şahçılıq usul idarəsi adı altında devlətə yenə nəzarət edərək devləti başqa millətlərə şərait yaratmadan farsçılıq usul idarəsinin qorunub saxlanılmasına nail olsunlar. Və əvvəllər əgər bu istiqamətdə İngiltərənin müəyyən bir mövqeyləri məntəqədə gedən siyasi proseslərlə üst-üstə düşürdüsə, təbii ki, indi İngiltərənin mövqeyində müəyyən bir siyasi dəyişikliklər var. Qarabağ məsələsində də İngiltərənin Azərbaycanın yanında olması təsadüfi deyil idi. Onun üçün də bütün bu proseslərin hamısını bir yerdə təhlil edəndə yenə görürük ki, Molla rejimi təəssüflər olsun ki, Azərbaycan devlətinin dostluq strategiyasında, dostluq baxışına üzdə gülüşlə yanaşır, üzdə diplomatik gedişlərlə göstərir ki, hə, mən Azərbaycanla dostluq münasibətlərinin qurulmasının tərəfindəyəm, amma Azərbaycanda indi səssiz yatmış o kəsim ki var, o kəsim üzərində ciddi planları var və bu planlar da Azərbaycanda gələcəkdə daxili sabitliyi pozmaq niyyətindədir. Aslan Bey, siz İranda formal çevrilişə işarə etdiniz. Mən bu sualı soruşmaya bilmərəm. Orada bizim 40 milyon soydaşımız var. Canı bir, qanı bir soydaşımız. Bax, bu çevrilişdə o soydaşlarımızın durumu necə ola bilər? Xüsusilə illərdir Güney Azərbaycanda dilimiz uğrunda mücadilə aparan insanlarımız var. Zaten mövcud rejimdə onlar hər zaman haqları tanınır. Haqsız olaraq həbslərə məhkum ediliblər. Yəni, ən yüksək deməli, həbs müddəti onlara tətbiq olunur. Bax, o çevrilişdə bizim soydaşlarımızın yeri nə olacaq? Qısa xahiş edirəm. Çox 10 dəqiqəlik vaxtımız qalıb. Bütün bu sualları qısa-qısa. Lütfən. Qısa konkret desək, Güney Azərbaycanlara burada heç bir yer verilmir və hətta xarici devlətlərin belə bir təklifi vardır ki, İran federal prinsipi ya İran federal təfəkkürünün qurulması ilə bağlı bunlar bununla da razılaşmırlar. Ona baxmayaraq Xumeyniçi və Şahçıdırlar. Bunların fikirləri bu məsələdə üst-üstə düşür və konkret olaraq mövzu bu formatda qoyulur ki, İranda muxtariyyət məsələsi gündəmə gələrsə İran dağıla bilər və bundan razılaşmırlar və bu düşünürəm ki, bəzi Amerika rəhbərliyinin bu məsələdə tərəddüdü vardır ki, çalışır bunlar ən azı muxtariyyətlə razılaşsınlar. Amma Fars kəsimi bu strategiyada, bu yöndə Güney Azərbaycanlıları qətiyyən görmək istəyir. Aydındır. Son günlər açıqlamalarınızdan birində qeyd etmişsiniz ki, mövcud İran rejimi və bütünlükdə İran rejiminə bağlı olan söhbət indi Farslardan gedir. Mən biraz konkret bu məsələni milliləşdirmək istəməzdim. Şubiyyə düşüncəsinin içərisində Fars da var, Kürt da var, Türk də var. O kafanı yuyurlar, sonra gəlirlər, o da panfarsizmə xidmət edirlər.
Yani söhbət bundan gelir ki, Türkiye ve Azerbaycan'ı istemeyenler var. Yani real danışaq. Türk dünyasını istemeyenler var. Çok maraqlıdır ki, son zamanlar sizin açıklamalarınızda qeyd eləmişsiniz ki, Türkiye ve Azerbaycan iş adamlarının Güney Azerbaycan'a investisiya koyulmasına da belə həmin grup mani olur. Kısa zəhmət olmasa bu maneçiliği adeten problem yaşayan ölkələr investisiyanın cəlb olunmasına maraqlıdırlar. Bəli, çok çok teşekkür ederim bu meseleni gündeme getirdiniz. Bilirsiniz ki ümumiyyətlə necə ki İran Azərbaycanın ve Türkiye'nin iç işlerine karışmakta özüne icazə verir, siz demişken şu yaşılık stratejisinden çıxış ederek. Ama Azərbaycan-Türkiye devleti çok doğru bir mövqeydən çıxış ederek istəyir ki İran adlanan ölkə ya İran belə qoyaq Türkiye, Azerbaycan, Ermənistan, Gürcistan, Rusya yani Türk devletleri teşkilatı iqtisadi layihəsinə qoşulsun. Ve bundan evvel de bu teklifler defelerle gündeme getirilib ki bilirsiniz ki Türkiye'nin keçmiş prezidenti Sezer Təbriz'e sefer etti. Ve Abdullah Gül cənabları Təbriz'e sefer etti. Erdoğan cənablarının səfəri gözlənilirdi, bunun qarşısını aldılar. Ne, bu ümumiyyətlə Təbrizə səfərdə ümumi məqsəd nə idi? Üç prezidentlə məhz Təbrizə getmək istəyirdi və bilirsiniz ki, Azərbaycan prezidentlərinə də embargo qoyulubdu Təbrizə səfərdə. Ümumi Türkiyə devlətinin Türk devlətləri adından etdiyi çıxış bunu biz çünkü Güney Azerbaycan'da bu təklif səslənib deyə biz bunu bilirik. Türkiye ve Azerbaycan sərhədlerine yakın bölgelere investisiyanın koyulmasıdır. Maraqlı ki, Farslar bunun əleyhinə çıxırlar ve bunlar deyirlər ki, bu investisiyanı getirin, Fars bölgesine koyun. Bu da mümkün değil ve hatta Türkiye Prezidenti Cenab Tayyip Erdoğan'ın Təbriz'e seferi ərəfəsində təklif belirdi ki, eybi yoxdur. En azı 50%'ını, Fars bölgesine 50%'ını icazə verdi ki, Güney Azərbaycan ərazisində qoyasınız. Yenə buna maneçilik törətdilər. Onun için de siz demişken bütün dünya devletleri investisiyanın cəlbində çok maraqlıdır. Mesela ben bilirim ki Azerbaycan iş adamları var ve Türkiye iş adamları var, Kazakistan iş adamları var. Onlar istəyirlər Güney Azerbaycan, indi biz Güney Azerbaycan diye siyasiləşməsin deyə İran deyək. İran ərazisində Azerbaycan ve Türkiye sərhədinə yaxın olan bölgəyə bu sərmayeni yatırmaq istəyirlər ki, həm gələcəkdə öz sermayelerini koruyup saxlayabilsinler ve garanti altına alsınlar diye. Hem de İran adlanan ülkenin mümbüt torpağı Güney Azerbaycan'dı. Orada turizm çok güzel inkişaf ettirilebilir. Orada çok güzel yatırımlar yatırmak mümkündü. Təbii servetler həddindən artık çoktu. İsfahan'a bakmış, İsfahan'da təbii servet yoktu. Ama Güney Azerbaycan'da biz misdən tutmuş, gümüş, qızıl, uraniyum, bir çox ümumiyyətlə təbii sərvətlər vardır ki, onların emal edilməsi və onların istehsalı iş adamlarının diqqətini çəkir. Amma maraqlıdır ki, bunun yenə də qarşısını almaq istəyirlər. Bunun da əsas məqsədi Güney Azərbaycan türklərinin iqtisadi dirçəliş əldə etməməsidir. Mən istəyərdim ki, bu mövzular yönündə ən azı Türkiyə-Azərbaycan devlətimizin İranla danışıqda bu məsələləri daha ciddi, belə deyək, gündəmə gətirsinlər və əmin etsinlər ki, bu qorxulu bir məsələ deyil, Farslar da burada rifahda yaşamaq istəyəcək. Mən yeri gəlmişkən, Rüfət bəy, mən qısa bir məsələyə toxunmaq istəyirəm. Düzdür, Güney Azerbaycanlarımızın Türkiye'den, Azerbaycan'dan çoxlu istekleri olur ve efir vasıtasıyla da müəyyən təkliflər gelip seslendirirler ki, Azerbaycan devleti
Güney Azərbaycan məsələsinə bir yana yanaşır, Azərbaycan devleti Güney Azərbaycan məsələsini görməzdən gəlir və nədən Azərbaycan devleti Güney Azərbaycanla bağlı televiziyaları açmır və bu məsələ ilə bağlı çalışırlar. İqtidarı da, müxalifəti də hətta az qala günahlandırsınlar. Mən buradan üst tutaraq bütün Güney Azərbaycanlılarımıza demək istəyirəm. Əziz Güney Azərbaycanlılarımız, əvvəla dünyada Güney Azərbaycanlılardan ibarət olan çoxlu iş adamları var. Əgər biz onların qapısını, ya sizlər onların qapısını döyə bilmirsinizsə və gəlib onların qapısından əvvəl Bakının qapısını döyürsünüzsə, bu bir böyük bir sualdır. Nədən Güney Azərbaycanlılar o investisiyalarını sizə vermir və siz gəlirsiniz Azərbaycan devlətinin qapısını döyürsünüz? Azərbaycan təbii ki bizim devlətimizdir və Azərbaycan devlətinin ərazi bütövlüyü ilə bağlı bir problem olarsa biz Güney Azərbaycanlılar öndə durmalıyıq. Amma biz bunu dərk etməliyik ki, Güney Azərbaycanlıların xaricdə elə güclü iş adamları vardır ki, o iş adamları əgər doğru düzgün siyasi strategiya ortaya qoya biləcək insanlar görsələr, onlar əsirgəməzdər öz maddiyatından və o həmin televiziyalar, radio yaratmaq istəyən insanları maliyyələşdirərlər. Ona görə də bu tipli təkliflər efirlərdən səsləndirmək Güney Azərbaycanlıları cılız göstərir, yoxsul kimi göstərir, dilənçi kimi göstərir. Mən demək istəyirəm ki, xaricdə tək Güney Azərbaycanlıların 400 milyard naft pulu vardır. Və İran rejimi istəyir bundan istifadə etsin, ya Azərbaycan diasporası istəyir bundan istifadə etsin. Bu qədər imkan ola-ola, əgər kimsələr bir Güney Azərbaycan adından danışıb bundan istifadə edə bilmirsə, deməli Güney Azərbaycanlılar onları nə saya sayır, nə də ki cəmiyyət onları bir siyasi şəxsiyyət kimi görür. Əgər cəmiyyət onları siyasi şəxsiyyət kimi görsəydi, onlar bu belə deyək, formatda gəlib efir vasitəsilə bu çıxışları edib, Azərbaycan devlətini də İran qarşısında zərbə altında qoymazdılar. Aslan bəy, çox təşəkkür edirəm. Amma sonda bu sualı əslində sizin yazınızdan məndə sual yarattı bu mövqe. Çox maraqlıdır. Yəni son 2-3 dəqiqədə mən istəyərdim az da olsa bu fikirlə bağlı da sizin mövqeyinizdə işidə. İzləyicilərdən çox xahiş edirəm efiri paylaşın, bəyənin ki, Aslan bəylə söhbətimiz daha geniş auditoriyaya gedib çatsın. Yazmışsınız ki, İran təhlilçiləri deyir, əslində Qarabağ savaşı yeni başlayıb. Yəni onlar deyir ki, əgər ermənilər Türkiyə və Azərbaycanla savaşda neytrallaşarsa, savaş Fars və Türk savaş müstəvisinə keçəcək. Bəli, deməli, ümumiyyətlə Qarabağ savaşı əvvəl İran farsları görünmədən ermənilərlə, erməni vasitəsilə Azərbaycanla və Türk devlətləri ilə savaş aparırlar. Və Qarabağ məsələsinin ümumi strategiyası bundan ibarət idi. Bəlkə də mən belə bir ifadəni işlədə bilərəm, ermənilər daha tez Qarabağı Azərbaycana verib geri çəkilə bilərdilər. Və burada düşünürəm ki, rejimin çox ciddi baskısı var idi. Niyə? Ona görə ki, ümumi strategiya və burada Fransanın özünü narahat etməsi ya başqa bəzi devlətlərin Qarabağla bağlı belə bir qeyri-müəyyən mövqe nümayiş etdirmələri ümumi farsçılıq strategiyasının məntəqədə əsas öndə gedən partizan döyüşçüləri erməni idi. Və Qarabağ azad ediləndən sonra bunlar belə bir ifadə işlətməyə başladılar ki, əslində Qarabağ savaşı təzə başlayıbdı. Yəni Qarabağ, Qarabağın azadlığı böyük bir cəbhənin İrana qarşı açılmasının təzahürüdür. Bunlar düşünürlər ki, burada məğlub olublar və artıq maşdablı şəkildə, geniş şəkildə Azərbaycan və Türk devlətlərinə qarşı siyasi hücum pozisiyasını müəyyənləşdirmək istəyirlər. Aslan bəy, çox təşəkkür edirəm. Bizim üçün ayrılan efir vaxtı sona çatmasaydı, verilişimizi davam etdirə bilərdik.
Amma mən düşünürəm ki, elə təxminən 50 dəqiqədən də artıq biz efirdə olduq və bu çox maraqlı yanaşmadır, biraz da unikal yanaşmadır. İlk izləyicilərimiz də düşündürəcək bu məsələlər. İran, Azərbaycan ən ağır dönəmlərdə belə arxadan xəncər vurdu. Bunu etiraf etmək özü də belə adamı incidir. Yəni, bunu gətirmək özü də belə incidir. Amma görünən budur ki, İran da öz mənafiyi üçün öz müttəfiqləri ilə anti-Türk koalisiyasında təmsil olunmaqdan usanmır. Yəni, bu proses davam edir. Mən də vaxtilə Ermənistan, Yunanistan, İran üçbucağının belə mən İranda işləyən dönəmdə şahid olmuşdum münasibətlərin yaxınlaşmasına. Niyə? Çünki hədəfdə Türk var, hədəfdə Türkiyə var, Azərbaycan var və s. Və bugün Aslan bəy maraqlı bir fikir səsləndirdi. İranda formal dövlət çevrilişi hazırlanır. Niyə? Çünki artıq mövcud rejim öz ömrünü başa vurmaqdadır və mövcud rejim öz ömrünü başa vurmaqdadırsa yeni bir o yeni nəfəs gətirək. O nəfəs nədir? Xalqın arasında kimi? Məsələn, bugün İranda nostalji var, şah dönəmi ilə bağlı. Yəqin ki, onu da nəzərə alıblar. Hər halda bizim üçün önəmli olan canım qonşumuzda prosesin həm də bizim dövlət baxımından, bizim orada yaşayan soydaşlarımız baxımından daha uğurlu olmasıdır. Və bu diləklə də bugünkü canlı bağlantımızı sona çatdırırıq. Aslan bəy, sizə təşəkkür edirəm və izləyicilərimizə təşəkkür edirəm. Əslində, mən sizə minnətdaram məni efirə dəvət etdiyiniz üçün. Mən Rüfət bəy rica edərdim kanal 13 rəhbərliyindən bu mövzular maraqlı mövzudur deyə görürsünüz. Neçə mövzu idi, çatdırmaq çox çətin idi. Növbəti dəfə bu mövzunun araşdırılması istiqamətində yenə şərait yaradasınız sizin efirinizdə insanlarımızla görüşə bilək. Çox təşəkkürlər Aslan bəy. Canlı yayımızın sonuna çatdıq. Sonda izləyicilərdən xahiş edirəm efiri bəyənərək efiri tərk edin. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun. Sağ olun.